Əslində hər məsələyə möhtəşəm demək olmur, amma bu final məsələsi elədir ki, bu həqiqətən də möhtəşəmdir. Çünki bu günün sonunda 2000 manata qədər mükafat məsələsi var. Möhtəşəm gün, cümə günü, cüməmiz mübarək və bu gündə, günün sonunda 2000 manata qədər olan mükafatı, yox, 1023 manatdır. Bu 1223 manat da ola bilər. Bu 1073 manat da ola bilər. Bir sözlə dəyişəcək bir məbləq olacaq, amma 2000 manat deyil təəssüf ki. 2000 manat olması üçün hər gün 200 manatlıq xana açılmalı idi. Açılmayıb, 200 manat hələ ümumiyyətlə bugünə qədər mətbəxin ağası verilişində açılmayıb. Amma yəqin ki, o bir gün açılacaq, yəqin ki, o tapılacaq. Hələli isə 1023 manat. Əsas balansımızda, uduş balansımızda pul var. Balaxanovlar ailəsi ilə Bədəlovlar bu həftə yarışdılar. Yarışaraq finala gəlib çatdılar. Finalda əsas uduş məbləğini kim qazanacaq? Hesabdan hələ ki xəbərim yoxdur. Bilmirəm, bəlkə də hesab yenə də ötən həftələrdəki kimi bərabər gedir. Bəlkə də hələ də 2-2 hesabdır. Bugün həlledici gün ola bilər. Elə bax bu, həyəcan dolu, mənim çox sevdiyim və səbirsizliklə gözlədiyim final başladı. Və Bədəlovlar ailəsini bura dəvət edirəm. Bədəlova, Mənsümə xanım öz qızı ilə Aynur xanımla 4 gündür yarışdı və finalda budur. Hoş gördük, hoş gəlmisiniz. Salam əleyküm. Əleyküm əsəlam. Əla, əla. Amma həyəcanlıyım, çox həyəcanlıyım. Ay, bizi demək, səhərə kimi yatmamışam. Ürəyim göftəkəyir, Allaha and olsun. Valla bilmirəm, əlbəttə ki, udmağı düşünürdü. Amma indi utsıq lap yaxşı olar. Çünki qızım dərzi də bilirsiniz, onun təzə texnikaya ehtiyacları var almaq üçün. Deməli, inşallah, əgər bu məbləq 1223 manat olsa və ona sahiblənsəz, onun qalibi olsaz, nə edəcəksiniz? Bəzi texnikalar var ki, onları... Bəli, məsələn, ütü lazımdır ki, bizə elektrik, su, məsələn, su tutumu böyük olan ütülər lazımdır. Paravoy ütülər. Buxar üçün, bəli. Bəli, ütülər lazımdır. Varımızdır, amma oca artıq köhnədir, dəyişmək lazımdır. Sonra, məsələn, bizə ayaqüstü güzgülər lazımdır, asılqanlar lazımdır. Onlar artıq köhnədir. Bir sözlə, biznesinizi gücləndirmək üçün bəzi ləvazimatlar, bəzi imkanlar lazımdır ki, gözünüz güclü olsun, gözünüz nurlu olsun hər zaman və həm də sizin həmkarlarınız olan, həmkarlar dərzi işini gözəlməyənlər və Gürgəz xanım maşallah maşallah qəşəyində necə lazım o barədə danışır da yemək bişirməyinə də söz ola bilməz. Bu həftə ərzində biz onun hətta həyat yoldaşı Veysəl bəyin də əl qabiliyyətinə bələd olduq və Balaxanovlar ailəsini də bura dəvət edirəm. Xoş gördük sizi də, xoş gəldiniz. Xoş gördük hamınızı. Gününüz xeyirli, uğurlu olsun. Balaxanovlar ailəsi bu həftə ərzində gərginliklə də olsa, biraz hirslə də olsa, sevinclə də olsa, amma hər zaman xoşbəxtlik dolu bir yarışda oldular. Sağ olun, siz sayənizdə. Hər zaman da belə xoşbəxt günləriniz olasınız. Sağ olun. Sizin sayənizdə deyərkən rəqibləriniz nəzərdə olsun, ki onların... Sizin sayənizdə bu həftəni çox gözəl keçirdim. Pozitiv enerji dolu keçirdik, hər zaman pozitiv enerji dolu olasınız. 1223 manat sahibi olsanız, qalib gəlsəz, nə edəcəksiniz? Mən əvvəl də demişəm, doğma Kəlbəcər, Azərbaycanın billur güşəsi olan Kəlbəcərə səyahət edəcəm nəvələrimlə bir yerdə. Bəh, 1223 manata Kəlbəcərə 123 dəfə qeyb gəlmək olar. Məşğuldusundan yazılmışam, arı verəcəkdir. Orada aparı, arı saxlayacaq. Aa, gözəl. Gözəl, gözəl. Məşğuldusundan keçmişəm, arı verməlidir. Arı işini bilirsiniz? Biləm, hə. Qafımızda 153 dənə arımız olub da o vaxt. Ay, maşallah. Sizə uğurlar və qalib olsanız da, olmasanız da, əsas odur ki, o arzunuz həyata keçsin. O arzu mənim çoxdan varımdır, yazılmışam da, dövlətimiz sağ olsun. Dəstək edir olar. Qeydiyyatdan keçmişəm, orada mənə dəstək olacaq. İnşallah, inşallah. Uğurlar sizə və o işiniz həyata keçdikdən sonra mən sizdən bir qəşəm bir Kəlbəcər balı gözləyəm. Beçə balı. Beçə balı. Beçə balı deyək, necə vermir de. Axa-axa, qırılmadan, saf kimi tökülənə qədər, töküb onu yiyirsən, ha. Şanı ilə çay içməli. Şanı ilə yedə belə onu çişdiyib yiyirsən. Dalağına, dalağına. Ləzzət, ləzzət, ləzzət. Final günündə, bu həyəcanlı gündə
1023 manat hələli əsas balansımızda pul var. Bu səbətləri sizə təqdim edirəm. Buyurun. Və qutunun içində nə gizlətmişəm? Onunla tanış olacaqsınız. Qutu açılan andan etibarən 2 dəqiqə vaxtınız olacaq. Bu vaxt ərzində həm düşünəcəksiniz, həm də nə bişirəcəyinizi təyin edəcəksiniz. 3 2 Açın! Yumurta, şəkər tozu, kişmiş. Burada var. Seni götür. Toyuq yumurtası, kişmiş, şəkər tozu. Qabartma dozu yaşıl qapağı olandadır. Bənövşə qapağı olan isə vanildir. Şokolad sosu bizim süfrədəndir, masanın üstündədir. Beş, dört, üç, iki, bir, vaxt tamamdır. Səbət doldu təmiz. Vaxt tamamdır. Baxaq görək bazarlıqda nələrdən almışsınız, nə götürmüşsünüz, bu bazarlıqdan nələr hazırlayacaqsınız. Buğda onu, şəkər tozu yenə götürdünüz. Dediniz, birdən az olar. Birdən çatmazdı, hə, mənə istəkən lazımdır. Olsun. Sonra vanil, qabartma tozu, kakao, kao, süt və bir dənə də yumurta dizə əlavə olsun. Dedik, olsun də. 3 dənə birdən az olar. Ola bilər. Mən resifim. 4 dənə olsun, 4 yumurta olsun. Olsun, nə bişirəcəksiniz? Kişmişdi? Kişmişdi, keks. Balaca kekslər istəyirik ki, balacalardan olsun. Əla, əla. Baxaq görək, Balaxanovlar ailəsi nələri götürüblər? Qəşək, masa zor duzu. Bir qal. Tuzdur, yoxsa pesəkdir. Tuzdur. Siz bir baxın. Bizim pesək bəs eləyəcək, bir yox. Əgər çatmasa, biz sizə yenə bir şəkər tuzu əlavə edirik. Duz, qatıq, qoz ləpəsi, qabartma tozu, kakao, vanil, portağal, sonra kurabiyə, süt və buğdolu. Nə hazırlayacaqsınız, Gülgəz xanım? Mən də kek hazırlayacaq. Kek hazırlayacaqsınız. Kakaolu, fərqli bir datda. Maraqlıdır, portağalla birlikdə. Sizə uğurlar, nəzərinizə çatdırım ki, final günündə digər günlərə nisbətən vaxtınız az olacaq. Yemək hazırlamaq üçün odur ki, daha aktiv, daha cəld və bir az da düşünərək. Başlayın o zaman. Başla. Mikserlər orada. Bəli, hər bir komanda üçün mikserlər ayrı-ayrılıqda. Bilmirəm, buradan gələn güp-güp-güp-güp səs nədir? Veysəl bəy, ürəyiniz mi döyülür belə? Yox. Elə bir yaman çox həyəcanlısınız. Heç də yox. Bəli, bəli. Həyəcan biraz var, finaldaq. Finaldır. O, bir elə pulun həyəcanı olması da onu... Gidin, siz adama təsir eləyər də.
bu kadar. Burada ağartını gördüm. Bilmiyorum gözümün karşısına. Mesela şor geldi. Böyle kaşen şor geldi. Ya, ləzzət, dadlı. Onun farklı bir ləzzəti olur o şorun. Ve bugün sualım çok sade olacak. Bu barədə danışmışıq da. Bu barədə açıqlama da vermişim. Lord nədir? Bak, belə bir sual verim sizə. Lord nədir? Lord'u bilenler 404-31-10'a zəng edirlər və Lord'un ne olduğunu deyirlər. Həm 50 manat kazanacaksınız, həm də yeni həftədə yeni ailələrin hazırlayacağı ilk yeməyin dadına baxıb qiymət verəcəksiniz. Odur ki, gözləyirik. Aynur xanım, karıştırmağınız bu xəmirin əsas hissəsi. Ondan haber verir ki, deyilsin ki, tez-tez kek hazırlayırsınız. Çünkü çok güzel hazırlayırsınız. Karıştırma tezliğinizde bakıram. Ümumiyyətlə, mikseri işletme dərəcəsinə, işletme bucağına bakıram ki, tam doğru ve düzgün olsun. Yavaş, yavaş, yavaş. Bir gözü getirir. Mən de bir gözüm var. Yok, yok, yok. Ama yaxşı edirsiniz bunu. Mikser başka değil. Bizim evde mikser balaca doğuludur. Ona göre dolabısın elinde onu tutabiliriz. Aa, bak onu gene birdenbire ne alabilir eləməz. Gene karıştıra karıştıra yavaş yavaş alabilir. Deyirsiniz ki, onu bak, yaxşı. Öğren, öğren. Yaxşı, yaxşı, həll edə bilsin. Bilirsiniz, o necədir? Şeyin adı nədir? Mayonezi necə düzəldəndə xırda xırda eləyirik ha evdə. Aha. Bak, o xeyri odur. Bəli. Mayonez, mayonez, əsas ki, mayonez düzəldəndə ki, yağı azar eləyəcəm. Mayonez düzeldirsiniz mi? Arada eləyirik, ama çok vaxtı yeməməyə çalışırıq. Əlim, əlim. Allah can sağlığı versin size. Maşallah, maşallah, düz deyə hiç yıxılmaz. Ama yıxılan evin direydi ya, maşallah. Həqiqətən də. Yumurtanın ağını bugün bişirib, sarısından da sabah qəşən bir tiramisu edə biləcək bir adamdır. Ağından bugün biz eləyər, sarısından da tiramisu eləyər. Aferin. Yəni, evin büdcəsini qorumaqdır bu. Eyni bak deyin görək. Əvvəl birinci gündə, ikinci gündə rəqiblərinizi israfçılıqda onları deyiriz ki, bunlar israfçıdırlar, onlar bir çox ərzaqları çoğunluyurlar, düzgün istifadə eləmirlər, amma indi İndi onlar özləri bildiyi kimi pişirirlər. Mən indi onların bilmirəm də neyi nətər eləyirlər. Başa düşdünüz. Amma indi siz bir soruşun, baxın. Valla ben indi Allah hanım özü yani indi tam ne hazırlayır ben bilmiyorum yani ne eləyir onu ben bilmiyorum. Sorusunda küsmüşsünüz mü? Yok yok biz mehriban qərəqibləri. Mehriban mehriban. Aha. Ha adi kek pişirəm deyir. Necə adi kek pişirir dedisə Məsumə xanım burada düz keçdi. Uğurlar sizə, hər iki komandaya portakalın cedrası, qabıq hissəsini Veysel bəy elə qəşəng-qəşəng orada çəkir ki, lan o portakalın cedrasını götürüb çölünə yemək istəyirsən. Sualım belə idi ki, Lord nədir? Lord nədir? Hansı qida vasitəsidir? Nədir o? Necə hazırlanır? Necə bişirilir? Lord nədir? Bax, belə bir sual verdim sizə. Operatorumuz Rami deyir ki, Lord həkimdir. Yox, məlum məsələdir ki, o sualı mətbəx mövzuna aid deyilsə, mən onu burada verirəm. Olur ki, yaxşı-yaxşı düşünün, fikirləşin. Lord mətbəxə aid olan bir neymətdir. Və dünən sualıma doğru cavab verən Günnar xanım bugün burada olacaq. Və maraqlıdır ki, final günündə seçim həqiqətən də soba qabı, küveti deyə burada. Hə, buradadır. Burada, buradadır, küvet buradadır. Küvetin içərisində yığa bilərsiniz, kişmişləri də əlavə edirsiniz. Hə, kişmişləri. Maraqlıdır, görün necə istifadə edəcəksiniz. Mən yemək istəyirəm bunu. Aynur, heç kişmiş ehtiyac yoxdur, vaxt ötürmə. Deyəm. Ötürmə, qızım. Ha, bunu var idi orada, içərisində. Özünüz, rəqibləri. Ha, gördünüz Gülgəz xanım. Gəldi, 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 gəldi. Axırıncı gündə göstərdi ya onu ya. Yox, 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 yox idi axı bu, var idi.
Nə? Var idi. Panikə düşmə var idi. Var imiş. Axırıncı gündə. Bax sizə deyirdi ki, ay soğanı yumadınız, ay nə bilim pomidoru yumadınız, ay nə bilim onu təmizləmədiniz. Mənim anam həyəcanlıdır biraz ona görə. Şimşi yumadan kökün içinə tökmək istəyirdi. Yox. Amma mən birinci gün onlarda yumama şeyləri görmüşdüm. Nələri görmüşdünüz? Birinci onlar birinci gün heç olar heç nə yumadılar. Mən onu bilmədim. Vay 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 vay. Heç şey yumamışlar. Nələri yumamışdınız? Birinci gün nə bişirmişdiniz? Heç pırata yaxın getmədilər. Sosis də maraqlı bir yemək idi, fərqli bir yemək idi. Amma heç şey deməmişdiniz. Buna baxmayaraq, onlar sizin... Çeyin altına kağız qoymaq üçün var sizdə. Səhvinizi ehtiyac yoxdur. Yox, ehtiyac yoxdur. Onlar sizin səhvinizi türk qardaşlarımız demişkən acımadan dedilər. Birbaşa dedilər. Rəhim etmədən dedilər onlar sizə onu. Və... Neyinsin? Dönə tükəcəksən baba. Özəl anımızda bugün sizi yaman işlədir ha. Xanım. Onu ver bunu ve təngələfəs olmuşsunuz. Danışmağa bir sözünüz də qalmıyor. Bir sadə edersən sən bana. Sizdən yaxşı şef aşpaz olar. Ülgəz xanım. Təhlüllə qaldıq ki. Ha, təhlüllər ofisdə bəsdir. Gör nə qədər asılınlar. O da, o da. O vanil idi, hə. Vanil idi o? Dəqi? Yaşıl qapaqda. Yaxşı-yaxşı baxın, ha. Bax, əgər ətir gəlirsə, qəşəng iyi gəlirsə vanildir. Yox, bu qabarma tozudur. İyi gəlmirsə, demə qabartmadır. Çox alma, atmışam. Aha, yenə qabartma tozunu əlavə elədik. İndi vanil. Neyse, bək, kek pişirmişsiniz. Mən yox, yalan dərim. Maraqlı olardı, kek alacaqsaydınız. Deməli, lor nədir? Belə bir sual verdim. 404-31-10 əlaqə nömrəmizdir. Cavabı bilənlər varsa, zəng etsinlər. Onu da nəzərinizə çatdım ki, redaktorumuz ilk doğru cavab verəni efirə qoşacaq. O, özü cavabı çox gözəl bilib. Zənglər gəlir, amma hələ ki, redaktorumuzun dediyinə görə doğru cavab yoxdur. Hə, nəsə çətinlik oldu burada deyirsən. Vay, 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 vay. Gəl, sən bunu şeylə. Bu bir uğursuzluq, yoxsa... Yox, sadəcə iş qəzası. İş qəzası. O, kimin səhv oldu belə? Bir şey yoxdur burada, gəl. Kimin səhv oldu, Aynur xanım? Mənim oldu. Sizin səhviniz oldu. Biraz unu az oldu, yəni ona görə. Əslində, mən bunu qabda bişirirəm. Elə də, qızım. Elə burada 5 dəqiqədə, elə də, 2 dəqiqədə elə. Əlavə elə qarışdırıq, öyə bilmişsən. Qabda bişirirsiniz və qabda onun o... Əslində, bu daha yumuşaq çıxacaq ya, sən bilirsən. Amma axıraq qalmır. Bunları əslində bir məsləhət verim sizə. Onları əslində bir-birinin yanına sıx qoysaq və onları bir-birinin içindən çıxardarkən kənarlarındakı bükmə hissəsini əzməsəz, onlar çox yaxşı çıxacaq və çox yaxşı da qabaracaq. Və onları belə küvətin içərisində uzunluğuna yox, eninə formada yıxsaz, o daha yaxşıdır. Eninə? Bəli, bu formada yıxsaz daha yaxşı olardı, ev yoxdur. Artıq yığmışsınız. Ana, oradan yenə çıxar. Yenə də bu məsləhətlərimi verim, çünki belə hazır bir dəfəlik kek qablarını istifadə edərkən bir çox adamlar çətinliyi çəkir. Bax, bunları ona görə yanından qoyurlar ki, bax, buradan rahatlıqla çıxardırsınız, bax belə. Kənarlarını açmadan, boşaltmadan və tam mərkəzindən, bax, necə ki, Veysər bəy buradan o formada texnologiyadan istifadə edir, əlavə edir. Deyim ki, xəmiriniz çox gözəldir. Gülgəz xanım çox gözəl hazırlayıb. Və belə bir sual verdim. Lor nədir? 404-31-10 əlaqə nömrəmizdir. Deyilənə görə doğru cavab var. Baha! Nə oldu bu? Deməli, Gülnar xanımlar, Gülxar xanım. İndi də Gülnarə xanım sən gəliyib. Alo! Alo, salam. Əleyküm əsalam. Xoş eşitdik sizi, Gülnarə xanım. Necəsiniz? Yaxşı, çox sağ ol, Allah razı olsun. Gülnarə xanım. Bəli. Haradan zəng vurursunuz? Mən Yasamal rayonu, şəhərdən, Bakıdan. Laf yaxşı. Deyin görək, lor nədir? Lor. Lor, mən bilən, şora süt qatılır da. Şora süt qatılan məhsula lor deyilir. Bunu məndən eşitmişsiniz nə vaxtsa, yoxsa? Yox, bilirəm də. Bilirsiniz.
Niye bəs dəqiq bilmirsiniz? Çünkü ona elə-belə süd yox, isti süd qatılır. Ama doğru cavab vermiş əslində. Ona isti süd qatılır, biraz duru hala getirilir ve şorda çok tatlı olur, çok lezzetli olur o. Teşekkürler Gülnarə xanım. Bazar ertesi sizi burada gözləyirik. Həm 50 manatınızı gəlib götürərsiniz, həm də münsiflik hüququnu əldə edə bilərsiniz. Qısa reklam arası var. Reklam arasından sonra biz yenə də buradayıq. Reklam vaxtında maşallah maşallah demək olar ki bunu hazır qablarından xüsusi bir dəfəli qablarını da boşaltdıq, sobaya da qoyduq və demək olar ki üstü qızarıb. Üstü qızarıb yavaşım birazdan hazır olacaq. Təxminən 6-7 dəqiqə vaxtınız qalıb yeməyin tam hazır olmasından. Bucə qızardı. Necədir Veysəl bəy? Əladır. Gəlin Mənsumə xanım, gəlin, gəlin, gəlin bir baxın. Aynur xanım siz də gəlin. Bir baxın, görün necədir bir... Yox, bu nələ vaxtına var. Nələ var? Var, var, amma niyə dağılıb o ilə? Kağız əylir də. Kağız lazım yəmin. Bu xəmir hələ çox unu aparacaq. Yox, hələ biraz var. Onun vaxtına var. İşi bişməyəcək. Bişməyəcək, yox. Nəyə görə bişməyəcək? Çünki o hələ vaxtına var, o pişməlidir. Zəhmət olmasa baxın, bu ortasına baxın, su kimidir. O su kimi olanda içərisi bişmir buna. Üstü qızarır. Şöpünə taxırsan, baxsın, şöpə bulaşmırsa pişir. Hə, vurdum. Əsas şöpünə. İş olsun, çöp də bizdə yoxdur. Məndə var burada. Özünüz nə gətirmisiniz? Məndə burada var. O plazmasıdır. Onunla baxa bilməyəcəksiniz. Veysəl bəy, baxır ki, görüm tatlıların harasından nə qoparda bilirəm. Qoparda bilməyəcəm, hatırım, baxım. Aha, sizdə necədir? Gəlin Veysəl bəy, bir burada baxın. 12-də şişməyibdir. Qabarmıyor. Şişib. O boyu da tökmüşdü, gödümündə. Süzü qədər çox eləməmişdik axı biz. Deyirsiniz. Mən 2 qaşıq tökmüşəm. Çox tökmüşdük. Yox, yəni biz az tökürdük də. Biz kütləni az eləmişdik. Gəlin bir həftənin əvvəlinə qaydaq. Qorxuram yanarı, ona görə deyirəm. Baxın, baxın, baxın. Mən sizin başınızı qarşıdım. Rahat, rahat, baxın. Gəlin həftənin əvvəlinə qaydaq. Aynur, çox açmaq. Bazar ertəsi. Saskalı bir yemək hazırlamışdınız. Sosislərdən hazırladığınız yeməklərin hər bir fərqlidir. Bəli. Düzün desəm, sizin hazırladığınız yemək mənim o qədər də xoşuma gəlir. Niyə? Üstündə verin numru qayğına. Amma siz hazırladığınız belə gözəl idi, zəngin idi. Özünüz nə deyə bilərsiniz öz yeməkləriniz haqqında? Bax, birinci gün kimin yeməyi qalib olmuş ola bilərdi? Aynur. Noyələ gəlib bizim yemək. Olar, lavronlis. Şonka effekti veriblər də, dada. Lavronlis olmaz da, hə də, dəfnə yarpağı, yumurta pomidoru olmaz da, gülməli çıxır. Yox, əvvəla təkcə yumurta pomidoru olmadı, onun içərisində qırmızı bibar oldu. Onun içərisində... Yumurta ilə o dəfnə yarpağı gedir. Aynur, bağla. O biri zəranlar, mən sizinə razıyam, gedir, amma dəfnə yarpağı ilə yumurta iş tutulur. Çünki biz evdə pişirdiyimizi burada elədik. Məsəl üçün, mən pendir götürmüşdüm, bax, ağa da gedir. Pendiri mən tiyorkalıyıb, yumurtaya qatdım burada. Niyə vurdum? Pendiri tək vursaydım yeməyin üstünə, saskalıydı da, o yeməkdi. Yəni ki, quruyur da, pendir tez rezinləşir. Amma yumurtanın içində olasa, yemək soysa da pendirin üstündə yapışı qalır. Biz evdə də yumurta qayğanağı eləyəndə, biz də həmən o pendiri yumurtanın içərisində vurur, biz evdə elə yiyirik. Sulu yeməklər deyirik. Biz qayğanağı yiyirik, qayğanağı eləyəndə, biz elə pendiri yumurtanın içərisində eləyirik, elə də yiyirik. Maraqlı ki, bu həftə ərzində kim rəqib komandada nədən narazı qaldı? Başlaq sizdən mən istəxan. Narazı deyəndə ki, mən... Nələrdən narazı qaldı? Narazı deyəndə ki, yağdan çox istifadə elədilər. Sonra... Özüm mən özümlə gətirmişdim. Harada tapdınız onu? Yerim dəyərəm heç olmur. Aaa, haradansa məsələ tapdı, qapatdı. Amma tapdı. Tapdı bir tapda çöpü. Aha, onunla da yoxlayır. İndi Aynur xanım da bir axtarsın, görsün, haradan nə tapa bilir? Mən gözə yarı baxıram ki, pişib bu. Tam pişibdir. Tam pişib. Heç bir qatqı yoxdur. Mənsu xan, nədən narazı qalmışsınız? Birin götür bax. Nəyi düz eləməyidir? Birin götür bax. Bu həftə ərzində nəyi düz eləməyidirlər? Hansı iradınızı bildirə bilərsiniz onlara? Valla irad deyəndə ki, əvvəla biz qarşılıqlı rəqib komandı yox. Onlar bizi rəqib görür, biz də onları rəqib görürük. Elə deyil, elə deyil. Amma belə götürəndə, məsəl üçün, hər ikisi çabalıyırdılar ki, bir iş ortalığa çıxarsın ki, pulu qazanmaq üçün. Elə biz də onlar kimi, biz də çabalıyırdı ki, ortalığa bir şeylər çıxardaq ki, biz də o pulu qazanmaq və ehtiyaclarımıza verək. Hər iki komandı da pis bir şeymirdi. Çox güzəl idi. Götürdü, onu. Laf belə ideal, laf yaxşı deyildi, amma yaxşı, normal idi. Çabalıydı ki, biz daha tatlıydı. Onun üçün çabalıydı. Ərzaqa görə, məncə yaxşıydı hər şey. Ərzaqlar
Çok Veysel Bey, ben siz neler rahatsız? Bu rakım komandada bu hafta ərzində neler hoş olsa gelmedi? Bu hafta sonuna gelmedi. Makaron yanmamışı pis dedi, yanmış dedi. Ben yani ağız oldum biraz. Məsuma xanım, sizə inat bildirir ha. Eşidirəm. Makaronu yandırmışdı. Bizə deyir ki yandırmışdı ama biz yandırmamışdıq onu. Qurulmamışdı. Aha, mənim de baktı. Bize gelir makarona. Çok qovurmadı. Makaronu? Hə, mən dəmləmişdim. O, balaca xırda şeylə. Yox, yox, yekə makaron ilk gün pişirdi ya. Hə. Məsələn, biz onu azca qovururuq ki, qəşən iyi gəlir də makaronu. Həm də ki, suyunu biz atmadan öz suyunda dəmləyirik, daha dadlı olur. Siz dediniz yanıbdı. Yəni, yox, mən dedim ki, siz onu, mən bilmədim siz o qazanda, diqqət eləmədim. Qazanda qovurmuşdunuz, amma o biraz ötmüşdü. Aha. Mən fikrimi... Ötmüşdü, qara olur. Suna kim kızarmış, ötmüş deyildi. Yani ötmüş de, yanmış demirəm, dengi kızarma. Axı, makaronlar ağ düşür de, niye kızarmalıdır ki? Sobanın üstüne koyun zahmet olmasa. Kek hazırdır deyilsin. Bəli. Belki o kekdən birini de, rəqib komandanıza, hər əsən birini de bir təklif edersiniz, baxsınlar. Qoy bırak. Sobanın üstüne koyun zahmet olmasa istedir. Qoy bırak, qoy bırak. Aha. Siz de öz pişirdiğiniz keklerden rəqiblərinizə bir təklif edersiniz. Təklif edersiniz. Özüm deyil de. Hansını istəyirsiniz? Bir baxsınlar. Siz de bir rəqiblərin pişirdiklərinə baxın. Burada fikirlərinizi bölüşün. Sonra müsif gələcək. Kağızda ne çıxırsın? Günar xanım gələcək. Çatmaq lazımdır. Çatmaq. Ayda çatma. Elə yox. Çıxara bilmirsiniz bunları, yoxsa? Yoxdur. Bu kadar sahədə rahat çıxması var. Və bunu bir qaba qoyaq. Rəqibləriniz üçün deyirəm. Onlar dadına baxsınlar. Bir dənə balaca bir qaba qoyaq. Onlar da çünki sizin üçün hazırlayırlar. Maraqlı formaları var. Hər iki komanda da bunlar, ümumiyyətlə bu kağız iki qabları elədir ki, bunları istifadə edərkən hər zaman diqqət etmək lazımdır. Ki forma itməsin, əllə də götürə bilərlər rahatlıqla. Bax, sizin üçün Aynur xanım gözəl bu formada hazırdır. Gəlin, yerlərinizi dəyişək. Komandaların yerlərini dəyişək. Məsuma xanım, Aynur xanım, siz bu tərəfə keçin. Bax, burada o düşən kekin dadına baxın. Siz isə Veysel bəy, Gülgəz xanım, gəlin zəhmət olmasa bura. Gülgəz xanım, siz də gəlin. Gəlin burada hazırlanan keklərin dadına baxın. Mən də baxacağım. Mən də təbii ki, öz fikrimi bildirəcəm. Necə? Götürün, onlar sizin üçün qoydular. Altında kakao. Maraqlı, fərqli bir dad gətirə bilər bu. Ben bu kekin tadına sossuz baktım. Çok dadlıdır. Sosla baksam daha da yaxşı olardı. Daha da fərq olardı. Normal kekisi. Ama ben deyim size... Ne kadar yağatmışsınız? Bunun içi pişmiyor. Pişmiyor, ben demiştim. Demek necə pişmiyor? İçerisinden kimi kaldı yarı, biraz. Yarı pişme deyim size. Bir palçık kimi de biraz içerisinde. Şu bakın. Neyse ben yedim ama... Bak ben size bir daha söyleyeyim. Keksin yağlıdır. O yağlı sos sos döktü yarıdı getirdi pişirdi. Evet ki şişmiyor, böyle bir biraz yatıp. Öyle bir. Gülgən xanım cevap verin. Sizin kekiniz üzülür. Palçıq kimi deyil axı. Dadı normaldır, ama içerisi elə bir ki, biraz nəmdir biraz. Yox, balam, indi siz baxın. Yağlı bişirdiniz keksi, yağlıdır. Bəli, yağlı. Bunu da iç elədi də, baxın. Yəni, bu xəmir yoxdur burada axı. Bax, burada xəmir var. Bax, mən bunu yiyirəm də. Mənim keksim yumuşaq, sənki çörək kimidir, mənki. Mənim xoşum gəldi bunun da. Sadəcə olaraq, əmması nədir? Qabartma tozu burada tam olaraq həll olmayıb. Şişmiyor belə bir. Hansısa hissedə küt qalıb və tam olaraq xəmirin qabarmasının qarşısını alıb. Yəni bir hissəni qabardım. Bəlkə pişeniyələr elədi. Kurabiyyələrə görə. Amma kurabiyyə qoyulmamışlar da var. Baxalım, burada kurabiyyə qoyulmamışlar da var. Bunlar da fərqli. Sen üstə deyək, sen üstə deyək. Bax, mənimkində qəşək bir dadı var. Ama gözəl dadı var. Valla.
sen o öyle koymadın. Maraqlı. Salatadan da koymadın. Gözü tələsmən. Şirinliyi de tam kaynasındadır. Bak, hala sonra iki gibi sen gel iki katlıyor açardık. Hatta soğuzsuz da bu kekler əladır. Burada hətta başka formada da bişirmişsiniz. Belki bir buna da bakarsınız. Bu da bişir belki. Benim çöpüm var mı burada? Beysel Bey deyin, benim çöpüm haradadır. Onu yaxşı yaxşı qurudum. Nemliyi hissedersiniz deyelim. Ne? Mənə elə gəlir ki, bu da pişirib. Ama yine de özünüzde bakarsınız, bir balaca onun üstü lazımdır, hala bak. Ehtiyatlı olun, elinizi yandırmayasınız. Yox, hala. Hala yox, hala yox. Hala o pişmək. Belki kaldırıp yuxarı koyarsınız. Kağız dəsmalla götürün, veya da tutacaqla götürün, onu yuxarı kaldırın, koyun. Həm, qəribə, fikirləriniz də fərqlidir. Pişirdikləriniz də fərqlidir. Siz de burada yarışıb 2000 manatı kazanmak istəyirsinizsə 050 259 59 71 WhatsApp nömrəsinə yazın, qeydiyyatdan keçin və gəlin. Gəlin iştirak edin, bəlkə siz 2000 manatı kazandınız. Hələli isə 1023 manat uduş fondunda pul var. Bu pul məbləği bugün artacaq. 1223 manat ola bilər. Ən yaxşı halda Günnar xanım gələcək. Günnar xanım gəlib burada hazırlanan keklərin dadına baxıb qiymət verəcək. Günnar xanımın qiyməti bəlkə də bugün həll edici qiymət olacaq. Ona görə də daha yaxşı çalışın. Görüntü çox gözəldir. Vaxtımız bitmək üzrədir. Əgər tam hazırsınızsa 5 4 3 2, 1, bax tamamdır. Hə, keçirik əsas məsələyə. Qutular bu həftə üçün son dəfə masaya gəlir. Yaşıl komandanın yaşıl qutusu, göy komandanın isə göy qutusu buradadır. Pişirdiyiniz şirniyyatların nömrəsini təyin etməliyik. Mən sizə arxasında cümə yazısı olan zərfləri təqdim edirəm. Gülgəz xanım, buyurun. Dünən nömrə seçimi kimdə idi? Dünən biz seçdik. Siz seçmişdiniz. Bu dəfə siz seçəcəksiniz. Yaxşı, olsun, buyurun. Bir nömrəli yemək sizdədir, iki nömrəli yemək sizdədir. Artıq mənə də həyəcan gəlir. Çünki həftənin ən həyəcanlı anı gəlib çatdı. Final günü. 1023 manat uduşda pul var. Amma bu son deyil. Bu 1223 manat da ola bilər. Və zərflər əlimizdə, rəqəmlər əlimizdə. Zəhmət olmasa, həmin o kağız parçasını qoyursunuz zərfin içinə. Zərfləri də atırsınız qutuya. Mən də yeməklərinizi götürürəm. Cümə günü son zərf atıldı. Və sizin müşahidətinizlə hazırladığınız şirniyyatları bir nömrə. Doğrudur. İki nömrə. Dünən verdiyim suala doğru cavab verən, 50 manat qazanan Günnar xanım bugün buradadır. Əməkdaşlarımızdan rica edirəm ki, Günnar xanımı gözləmə otağından gətirsinlər və bu müddət ərzində Günnar xanım burada olanları nə görürdü, nə də eşidirdi. Buyurun Günnar xanım. Xoş gördük, xoş gəlmişsiniz Günnar xanım. Sağ olun. Necəsiz? Sağ olun, yaxşı olun. Necə Veysel bəy? Səsinə görə də gözəlliyi var. Hə, səsinə görə. Dünəndən səsi yadınızda saxlamışsınız. Bəli, bəli. Deyirsən, üçüncü gündən sonra yenə də o Gülgəz xanımın qəzəbli simasını görmək istəyirsiniz. Evdə. Evdə danışarıq, hə?
Hər iki komandaya uğurlarınızı arz edin. Əlbəttə ki, uğur arzulayıram hamısına. Siz də xoş gəlmişsiniz. Gülnar xanım bizdən 50 manat qazanıb. 50 manatı Zeynalov, təşəkkürlər. 50 manat burada. Bu 50 manat siz indi cəmi bir suala doğru cavab verdiyiniz üçün. Təşəkkürlər. Və həm də münsiflik hüququnu qazanmışsınız. Amma qazandığınız kimi həm də qazandırmalısınız. Ona görə də əsas uduş məbləğini 1023 manatı artırmalısınız. Bunun üçün biz keçirik bura, bazar lövhəsinin yanına. Buyurun, zəhmət olsa Günar xanım. Və burada növbə-növ ərzaqlar var. Bu ərzaqların arxasında 1 manatdan 200 manata qədər məbləğ gizlənir. Siz o məbləği seçməklə oyunçuların uduş fondunu artırmış olacaqsınız. Bunlardan ən çox hansını sevirsiniz? Nar. Narı sevirsiniz. Hə, nar çiçəyi, gül nar, narı sevər. İştirakçıların istəyinə uyğun bugün açıram. Pomidor. Buradadır. 1 manatdır. Mən də sarımsağı. Aynur xanım. Sarımsağı deyirəm. Limon. Limonu Aynur xanım deyir, 1 manatdır. Sarımsağı Gülgəz xanım dedi, 1 manatdır. Veysel bəy. Ananas. Ananas. 5 manatdır. Amma narda nə qədərdir? Bunu Günar xanım özü açacaq. Günar xanım, buyurun. 1 manatdır. 1024 manat. Bir görəydiniz, o 1 manatı açanda Gülgəz xanım sizə necə baxdı? O baxışlar, o baxışlar. Buyurun Günar xanım, buyurun masaya. Mən isə ənənəvi olaraq bazar lövhəsini tam əks istiqamətə çevirirəm. Narın yanındakı. Və baxaq görək, 200 manat balın arxasında gizlənmişdim. 50 manat əncir, 20 manat alma, 100 manat ət, 10 manat isə göbələkdir. Bu qədər rahat, sadə, əslində isə həm də qəliz olan. Qəliz olan həm də burada yeməyin dadına baxmaqdır. Şimniyyatda necə aranız var? Hər iki şimniyyatın dadına ayrı-ayrılıqda baxırsınız. Amma hansı xoşunuza gəldi, hansını bəyənmədiniz, hansının şirinliyi çoxdur, hansı boğaz yandırıcıdır, hansı şəkərinə görə yeyiləcək dərəcədə deyil. Bu barədə heç bir fikir söyləmirsiniz. Seçiminizi yadınızda saxlayırsınız. Biz sizinlə mətbəxə keçəcək. Orada seçiminizi yazacaqsınız. Hələlik isə nuş olsun. Hörmətli iştirakçılar, sizə isə Mira Torqun meyvə şirələrindən vermək istəyirəm. Cəmi 3 komponentdən istifadə olunaraq tam təbii olan sərinləşdirici bu Mira Torqun meyvə şirələrindən. Sizin də könlünüz sərin olsun, ürəyiniz sərin olsun sizə də. Rahat-rahat, tələsmədən Günar xanım, hər birinin dadına ayrı-ayrılıqda baxın. Siz aydındır. O zaman biz münsiflə iştirakçıların yerini bu həftə son olaraq dəyişirik. Buyurun. Burada Günar xanım sizə münsiflərə aid bir sandığı təqdim edirəm. Bu sandıq bugün açılacaq. Və bu sandıqdan çıxan zərflər bugünün qalibini təyin edəcək. Arxasında mətbəxin ağası logosu olan, heç bir yazı olmayan kağız parçasını verəm sizə. Qələm. Arxasında cümə yazısı olan, içi tamamilə boş olan
zərfi verirəm. Seçiminizi həmin o kağız parçasına elə yazırsınız ki, nə mən, nə buradakı iştirakçılar, nə komandamız, nə kameralar, heç kəs onu görməsin. Yazdıqdan sonra həmin o kağız parçasını zərfin içinə atın, zərfi isə münsiflərin sandığına atın. Ən həyəcanlı an bax buradadır. Bugün həll edici qiymətləndirmə də ola bilər. Təşəkkürlər Gülnar xanım. Gəldiyiniz üçün minnətdarıq. Çox sağ olun. Buyurun. Və dəyərli iştirakçılar, sizi yenidən mətbəxə dəvət edirəm. Hə, gəlirik əsas məsələyə. Ən həyəcanlı yerinə. Ən həyəcanlı. Daha doğrusu canalayın yerinə. Bəli, ən həyəcanlı məqama. Mən əməkdaşımız Rasul Eynalovdan rica edirəm ki, açarları təqdim etsin. Təşəkkürlər. Çox sağ olun. Bu qutu mənim. Bu qutu mənim. Bu qutu sizin, bu qutu da sizin. Mən bu qutuları açıram. Zərfləri qutunun içindən götürün. İçini boş, bunu da bağladıq. Qaldı nəsə? Bax. Gətirmişəm, mənim burada. Yenə də ürək qalıb. Yenə də ürək qalıb. Bax, bazar ertəsindən cümə gününə qədər zərfləri sıralayın. Mən də münsif sandığını götürürəm. Bazar ertəsindən. Birbaşa keçirəm öz yerimə. Cümə, gəl. Və burada? Bazar ertəsi var. Bazar ertəsi. Bazar ertəsi. Münsiflərin sandığı açıldı. Buradakı zərfləri götürdüm. Sandıq boş. Bazar ertəsi. Çərşənbə axşamı. Çərşənbə. Cümə axşamı. Cümə. Bir-bir bu zərfləri açırıq və uyğunlaşdırırıq. Neçəsi, hansı komandanın nömrəsi ilə uyğun gələrsə, səs çoxluğu ilə həmin komanda qalib hesab olunacaq. 1024 manat. 1024 manatı kim qazanacaq? Hansı ailə qazanacaq? Bədəlovalar, anabala, yoxsa... Ömür gün yoldaşları, qalaxanlar. Açın görək, həmin gün sizin yeməkləriniz hansı nömrə ilə nömrələnmişdir? 2. Cümə axşamı? Bazar ertəsi. Bazar ertəsi, bazar ertəsi. Aha, əlinizdə bax, əli göstərin. Açın, açın. Aç, göstərin. Bir nömrəli yemək arxası ilə bir tutun. Veysəl bəy kimi. Bir nömrəli yemək sizdə idi, iki nömrəli yemək sizdə idi. Mən olsam iki nömrəli yeməyi seçərdim. Bazar ertəsi münsifimiz mənim seçimimdə üstə düşdü. Bir nömrəli yeməyi seçib. Çərşənbə axşamını açaq. Çərşənbə axşamı nə bişirmişdik? Sizdə dolma idi, siz isə kotlet bişirmişdiniz. Bir nömrəli yemək sizdə idi. Zəhmət olmasa onu zərflə birlikdə tutun. İki nömrəli. Yemək Balaxanovlardaydı, bir nömrəli yemək Bədəlovlardaydı. Hələlik, hesab 1-0-dır. Bədəlovaların hesabına. Yenə mənimlə üst-üstə düşməyib. Münsif dolmanı seçib, iki nömrəli. Yenə də mənim seçimlə üst-üstə düşməyib. Hesab oldu 1-1. Çərşənbə günü. Çərşənbə günündə, mətbəxin ağasında bir yemək bişmişdi ki, adı nə idi? Adı nə idi? Kalbasa qızartmışdınız. Servulat qızartmışdınız. İki nömrəli yemək çərşənbə günü sizdə olub, açın. Bir nömrəli yemək sizdə olub. Çərşənbə günü münsif
Yine benim seçimimle üstüne düşmeyip, garibedir. Bir nömrəli yemeği seçim. Ağız dadları fərqlidir. Cuma akşamı günü. Açın zərflərinizi. Dünən nə bişirmişdiniz? Biz deməli... Sul yeməkdi. Mən dəmləmə elədim. Siz də dəmləmə idi. Rizoni ilə bişirmişdiniz. Bir makaron növü ilə. Mən olsam müsiflərin yerinə iki nömrəli yeməyi seçərdim. Amma müsif özü də qorxa-qorxa yazıb. Bir. Balaca, bir dənə yerdə qorxa-qorxa. Burada bir bir yazıb. Ürəksiz. Ürəksiz. Yenə də seçim mənim seçimlə üst-üstə düşmədi. Hesab oldu, 2-2. Hə, yenə gəldik, çıxdıq həmin söhbətə. Cümə günü bir nömrəli şirniyyat Bədəlovalarda, iki nömrəli şirniyyat Balaxanovlarda. Vəsəy bəy, çox həyəcanlısınız. Yox, o qədər də yox. Amma simanızda bu işlə bilir. Ola bilər, ola bilər. Ortalıqda o boyda pul var, niyə həyəcanlı olmayıb? 1024 manat. 1024 manat. Kim qalibdir bu həftə? 1024 manat Bədəlovalar, yoxsa Balaxanovlar? Şirniyyat hazırladılar. Kişmiş deyib, kek. Və bu həftə qalib... Ara ailəsi deyil, dərzidir. Və bir nömrəli, bir nömrəli... Şirniyyat, Bədəlovaların hazırladığı şirniyyat müsif tərəfindən seçilib. Təbriklər, hava xoşu. Bu da burada. Necə həyəcanlandımsa, necə içdən, daxildən bir stres keçdisə, inanırsınız ki, böyrəklərini ilk dəfə hiss elədim ki, böyrəkdən sancı tutdum. Məsmə xanım. Sevincinizin? Səhərə qədər yatmamışdım ki, düzdür, Allah canınızı sağ eləsin, ömrünüzü uzun eləsin proqramımız. Gəlin, gəlin qarşıya, gəlin qarşıya, gəlin, aha. Uğurlu olsun, xeyirli olsun. Mən sizi təbrik edirəm, öpmək istəyirəm. Ağzı başlayıb, cavabda. Təbriklər, təbriklər. Bütün komandozu canına can sağlığı versin. Zəhmət çəkdilər, zəhmətimizi çəkdilər, hörmətlə bizi qarşıladılar, bizə hər bir şərait yaratdılar və bütün tamaşaçılarımızı üzümüz tutub buradan demək istəyirəm ki, tərəddüd eləməyin. Həmin dəqiqə telefonu götürün, zəng eləyin. İştirakçı olmağa çalışın. 050-259-7071-ə. Burada hər şey ədalətlə, hər şey qanunla. Bəli, bəli. Və rəqib komandamıza uğurlar arz edirəm. Zəhmətkeş ailədirlər, gözəl ailədirlər. Və onlarla da tanış olmağına çox minnətdaram. O verilən pulun yerinə düşdüyü üçün sizə ayrıca minnətdaram. Mən də bir gənc olaraq, mən özümə yeni bir iş qururam. İnşallah, xeyirli uğurlu olsun. Sizin də əliniz düşərli oldu. Davamlı olsun. O pulla mən də inşallah öz işimi davam edəcəm. Çox sevincəm, həyəcandan danışa bilmirəm. Sizin qalib olduğunuza çox sevindim. Amma həqiqətən, tam səmimi etiraf edirəm ki, sizinlə məğlub olduğunuza çox təəssüfləndim. Çünki çox istəyirdim elə, siz də qalibasınız. Rav Zeynalov, əsas balansı mənə təqdim edir. Uduş məbləği və məqlub olmuş, məqlub olmuş deməzdim. Sadəcə qalib olma bilməyənlərə, Balaxanovlara, Bellodan hədiyəmiz bu zərfdə isə... Cağ-cağ. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 1024 manat. Əsas uduş məbləği 2000 manat ola bilərdi. Bilirsiniz ki, oyunun qaydası belədir ki, həftənin əvvəlindən 1000 manatı mən əsas balansa oturduram. Və o 1000 manatı artırmaq üçün hər gün 200 manat açılarsa 2000 manat uduş məbləği ola bilər. 1024 manatı simvolik olaraq sizə təqdim edirəm. Nəyə görə simvolik olaraq? Bu gün oyundan sonra, verilişdən sonra... Sizin bank hesabınıza şirkətimiz tərəfindən köçürülmə olacaq və bu uduş məbləği sizin olacaq. Köçürülmək yoluyla əldə edəcəksiniz onu. Təşəkkürlər iştirakınız üçün. Təşəkkürlər gəldiyiniz üçün. Mən də təşəkkür edirəm. Var olun, yəni gəldik.
Vaxtımız səmərəli keçdi. Vaxtımız xoş keçdi. Siz kimi insanları tanıdı. Əlbəttə ki. Var olun, çox sağ olun. 1024 manatı necə vermişdim, elə də geri alıram. Ama neyə görə? Bəli. Göstərirəm ki, bu məbləğ birazdan bank bizim işçilərimiz tərəfindən bank hesabı ilə sizin bank hesabınıza köçürüləcək. Təşəkkürlər gəldiyiniz üçün, iştirakınız üçün minnətdaram. Bəli, gəldik həftənin sonuna. 1024 manat kazanıldı. 2000 manat ola bilərdi. 2000 manata qədər uduşu, məbləği qazanmaq istəyirsinizsə, 050-259-5971 WhatsApp nömrəsinə yazın. Qeydiyyatdan keçin və gəlin. Gəlin, siz də qazanan ailələrdən olun və bu məbləğdən mən sizə də təqdim edim. Hələlik!